Salam əziz izləyicilər, hər kəs xoş gördük. 1 sentyabr 2024-cü il Səliyan rayonunda 6 baş obşi hələb keçisi satılır. 6 başdan 1 baş erkək təkədir, yerdə qalan 5 baş isə dişidir, yəni keçilərdir. Buyurun, baxın, dəyərli izləyicilər. Gördüyünüz 5 baş keçidən 2 baş anadır. Hal-hazırda 2 qarın doğublar. 3-cü qarına biri yelin üstündədir, digəri isə boğazdır. Yerdə qalan 3 baş çəpiş isə onlar da hamısı 1-ci qarına boğazdılar. Ümumiyyətcə 5 başın 5-i də boğazdır. Gördüyünüz bu erkəkdən təkiyə gəliblər. Gördüyünüz kimi hamısının mal sahibi, keçi sahibi qırxıb. Gördüyünüz bu keçinin kom qiyməti 1650 manatadır.